Layla, kocanım Layla. Daş üstə daş mı qaldı? Salamat, baş mı qaldı? Gözündə yaş mı qaldı? Layla, kocanım Layla. Dərdim kimə acı yox. Ağrı var, əlacı yox. Ağlamağa bacı yox. Layla, kocanım Layla. Bu torpağın canısan, selə dönmüş qanısan. Sən kimin qurbanısan? Layla, kocanım Layla. Məndən küstü soyadım, namət qoysun, olsun qoyadım. Səni necə oyadım, Layla, kocanım Layla? Çıxmağa yol olmadı, qucmağa qol olmadı, üzməyə sal qalmadı. Layla, kocanım Layla. Kədər düşdü payına, səndən çətin yayına. Hay vermədik hayına, Layla, kocanım Layla. Yara sarıyan hanı, haqdan yarayan hanı, yurdu qoruyan hanı, Layla, kocanım Layla. İtən çənim olaydı, bitən dənim olaydı, vətən mənim olaydı, Layla, kocanım Layla. Layla, kocanım Layla. Artıq bir həftədir ki, çatanızı görmürük. Can bağa, mən də ətinələcə çox darıxmışam. Düz deyirsən, bacı, elə mən də atam üçün çox darıxmışam. Ana, bəlkə bizə atamızın yanına aparasan. Mən düşmənlə döyüşəcək qədər böyümüşəm. Bax, əsker paltarım və silahım belə var. Siz nə danışırsınız, ay bala? Atan döyüş meydanındadır. Oraya getmək çox təhlükəlidir. Neçə gündür kənd ətrafında qızğın döyüşlər gedir. İnşallah düşmən öz vaxtında cəzasını alar. İnşallah, anam. Bu gecə mən də bir yuxu görmüşəm. Nə görmüşsən, ay qızım? Görmüşəm ki, gözəl bir yaz səhəridir. Hər tərəf yamyaşıldır. Dağlar, meşələr gül çiçəyə bürünür. Atam da geri dönüb deyir ki, daha müharibə qurtardı. Düşmən öz layiqli cəzasını alıb Qarabağ torpağından qovuldu. İndi hər qarış torpağımız azaddır. Biz birlikdə güllü çiçəkli meşələri, dağları, düzləri gəzirik. Dəstə-dəstə çiçəklərdən çərən görürəm. Sonra isə atam bizə İsa bulağını, toplanı meşəsini, cıdır düzünü gəzdirir. Ana, yuxuda özümü o qədər xoşbaq sanırdım ki, heç ayrılmaq istəmirdim. İnşallah qızım, inşallah yuxun çin olar. Başımızın üstündən bu qara buludlar yox olar. Qanikən, murdar ermənilər, torpaqlarımızdan qovlar. Bax, ana, gördüyüm yuxunu bu şəkildə təsvir etmişəm. Sən, atam, qardaşım və mən. Can bala, nə gözəl çəkmişsən. Ata, ata, nə yaxşı gəldin, sənin üçün çox darıxmışım. Hay şeydən bir daha bizi qorub, heç yerə getmə. Nə olub, acaba? Uşaqlarla görüşmək də yadına çıxır. Nə edim, ay bəyim? Başımı elə yetirmişəm ki, nə edəcəyimi heç özüm də bilmirəm. Neçə vaxtdır ki, gedən qanlı döyüşlərdə ov tüfəngləri ilə silahlanmış kənd igidləri öz canları, qanları hesabına düşmənin ağır taktikası, güclü qüvvəsi qarşısında mərdliklə sinə gəldi, dözdü, dayandı. Neçə-neçə oğullarımız qəhrəmancasına döyüşərək şəhid oldular. Düşmən isə dayanmadan döyüş meydanına yeni qüvvələr toplayıb ağır taktika gətirildi. Bizim isə döyüşmək üçün heç patronumuz da qalmayıb. Kənd ağsaqqalları məsləhət gördülər ki, arvad uşağı tez kənddən çıxartmaq lazımdır. Bu murdar ermənilərdən hər şeyi gözləmək olar. Sən nə danışırsan acaba? İllər boyu əzab əziyyətlə qazandığımızı, tikdiyimizi, qurduğumuzu bir göz qırpımında qoyub getmək asan məsələdir. Doğma torpağımızı, vətənimizi qoyub hərək edəcək, mən əl evindən çıxmayacaq. Sən nə danışırsan ay bəyəm?
Elə bilirsən bu vəziyyətdə olan bircə bizik? Bu saat 10 minlərlə silahsız, köməksiz, çarəsiz insanlar qan içən zalım murdar erməyə əlinə düşməmək üçün meşələrə, düzlərə üz tutub. Tez olun, indi belə söhbətlərin yeri deyil. Mən sizi təhlükəsiz yerə aparıb, özüm döyüşə qayıtmalıyam. Bura qaladı başınıza gəlir. Soyuq qar gündə biz hara gedəcəyik, hara da gizlənəcəyik? Bu dağlar əridər, qayanı daşı.
İgid oğulların kəsildi başı, içdi türk qanını, amansız yağı, sağlam deyil Xocalı qanı. İsmətini kimlər yazdı, ay Xocalı? Fələk belə qismət yazmaz bəndəsinə. Dərdin qəmin yada düşür, qalxsa vətən, düşmən dözməz nərəsinə. Çalxalandı, parçalandı, talan oldu eşlər. Körpələrsiz qaldı, sən nof peşin. Kömək tapa bilmədilər, haray deyib qışqırdılar. Qar üstündə, yol üstündə canlarını tapışırdılar. Ay Xocalı, kimsəsizdir. Ay Xocalım, yetim idi, amma necə dözümlüydü, amma necə mətinliydi. Əliyalın iqidlərin düşməninə sinə gəldi, əliflərin, tofiqlərin, fizulinin qeyrətini namərd qonşu yaxşı gördü. Müsibətlər, fəlakətlər tüqlan etdi, ay Xocalım. Yaddaşlardan heç silinməz bu dərd bala, bu soyqırım. Ay Xocalım, ay Xocalım. Ya bugün, ya sabah, ya mütləq bir gün qisasımı alacağım türkü əzəndən. Qoy duysun səsimi düşmənim hər gün, partlayıb ürəyi çıxsın yerindən. Ya bugün, ya sabah, ya mütləq bir gün çökəcək bu dünya türkülər önündə. Odur ki, ey yağı, gəl indi bugün təslim ol, yoxsa ki, gec olar bir də. Vaxt Təbrizin dünyası, Ərkin dünyası, yol tanrının, haqqın, dərkin dünyası, əvvəl axır, dünya, türkün dünyası, üç gün, beş gün, gecin tezin bilmirəm, əvvəl axır, dünya, türkün olacaq. Keçidlərdə ocağımız səngidi, yoxuşlarda haqq nəfəsimiz təngidi, tarix biraz haqq sözünü rəngidir, həqiqətlər çözüm çözüm olacaq. Əvvəl axır, dünya bizim olacaq. Yeni düzən, yeni nizam quran. İlk andımız, son andımız turandı. Soraq verən, peyğəmbərdir, qurandı. Həqiqətlər çözüm çözüm olacaq. Əvvəl axır, dünya türkün olacaq. Qovuşacaq bölünənlər, bölənlər. Nurlanacaq qaranlıqlar, kölgələr. Diriləcək Oğuz xanlar, bilgələr. Türkə səcdə, türkə təzim olacaq. Əvvəl axır, dünya bizim olacaq. Əvvəl axır, dünya bizim olacaq. Bu qanlı tarixi qoy unutmasın. Gələnlər görsün ki, gedən nə çəkir. Heç zaman ölüm ucuz tutmasın. Bilsin, daralda vətən nə çəkir. Əsgər, Azərbaycan sənə güvənir, sənə apalanır, sənin öyrünür. Vətənin keşiyində durmağa hazırsan mı? Həmişə hazıram. Azərbaycan Respublikasına xidmət edirəm. And olsun xalqımın hər öyüdünə, ana laylasına, ana sözünə, körpənin açdığı dilə and olsun.